Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Deməli, hər gün olduğu kimi bu gün də Xəyyəmkişinin yeni evində tikinti işləri davam edir və yaxınlaşaq bizim ustalara görə bugünkü işləri ustalarımızın nədən ibarətdir. Salam mələkü. Yorulmayasınız, ey gözəl insanlar. Fuad usta, nə var, nə yox? Sağ olun. Çıxış elə görə, bir çəkişliyim bir deyə qalsaq. Əndən əyə çıxış eləyə, daim ürəyimizdən gələn qədər, əlimizdən gələn qədər hörmətini eləyirik. İşimizi görürük, etibarı. Yenə də Allah Teala çox-çox xeyir versin bu xəyyəm işə. Ruh yüksəkliyi var işinizdə? Bənə. Gələn material yaxşı ola ki, ruh yüksəkliyi də yaxşı ola. Əladı. Material işimizdə belə saat kimi gedir. Elə mi? Bəli, problem yoxdur. Çox gözəl. Pərvin ustamız da Allah canını sağ eləsin. Utancaqdır. Əsas o gözəl rəyi var. Gözəl qəlbi var, o bəsdir. Evi yox, ekrana düşməmək də olar. Ancaq gözəl rəyi, gözəl qəlbi var. Deyirsən, usta, materialımız çox yaxşıdır. Usta, bax, material neçə gedir? Valla, üçlük gedir. Yenə 3-2 lira var. Önəmi? Hə, yaxşı. Usta, indi bizim izləyicilərə bir söz vermişdik ki, əvvəl patologu, sonra poliqrafı. Bax, bu ailədə məlumat ver bizim dəyərli izləyicilərə. Bu ailədə yəni problem yoxdur buna. Problem yoxdur. Yəni bunun elə güclü işi də qalmayıb. Nəzik bir klonkada atılacaq, problemsiz. Yəni elə böyük bir problem, bəlkə oradan nəsə tökülər, nağarə, nəyini. Klonka atıb patologunu işləmək olur. Yəni, pola zərər gəlməyək? Yox, problem yoxdur. Hə, yəni, ondan sonra da gəlib çəkilişini aparıb, baxa bilərsən ki, polda nə problem yoxdur. O bir otağımızın polu hazırdır. Hazırdır. Allah qoysa, buranı da bıraq, oranı... Xəqani qardaşımız da gəlmişdi, deməli. Hə, hə. İnşallah, sabahdan da Xəqani qardaşımız başlayacaq. İnşallah. Öz işini görürmək. Allah sizdən belə canı sağ eləsin. Görə bizim gözəl ustalarımız, gözəl qardaşlarımız. Bə, çox gözəl, super. Əllərli qoruları var olsun. Əziz izləyicilər, gördüyünüz kimi otağımızın birinin polu artıq hazırdır, hazır vəziyyətdədir. Ustalarımız çox gözəl, keyfiyyətli iş görür. İnşallah bu pol da, belə deyək də, üzü zərəcək, şrampovka deyirlər, belə bir şey var. Allahın köməkliyinə. Deməli, əziz izləyicilər, hamamımızın istəyəş qası da hazırdır, tam vəziyyətdədir. İnşallah qalıb kafil işi. Hamamımızın da gördüyünüz kimi fortuşkası da var. Qəbələli qardaşımız göndərdi, 40-40 fortuşka. Yəni, hamamımızın da bu qapısı inşallah hamamın kafili qutarana sonra birgə olacaq. Qəbələli qardaşımıza da buradan müraciət edirəm. Bizə 4 qapı söz verirdi. Hələ ki, qapılarımız düzəlməyibdi. Qardaşımızın yolunu gözləyirik. Ümid edirəm ki, qardaşımız bizim qapıları, evimizin qapıları inşallah qısa bir müddətdə hazırlayıb göndərər. Allah canı sağ eləsin, ömrün uzun eləsin. Deməli, əziz izləyicilər, artıq evimizin çöl hissəsinin tamamlanma, sıvakşı tamamlanma üzrədir. Ustalarımız hal-hazırda iş görür arxa, evin arxa hissəsində. Çox gözəl. Bax, gördüyünüz kimi, əziz izləyicilər, artıq evimizin arxa hissəsi tamamlanmaq üzrədir. Bu günlərim həmiz, demək olar ki, evimizin çöl hissəsinin sıvağı başa çatacaq. Ustalarımız da ocaq qalıbdılar, üşüyürlər, hava soyuqdur, düz eribdilər. Nurlan, yorulmayasın. Nəfərdir vəziyyət? Yaxşı, şükür olun. Qaradın usta, nətədir vəziyyət? Nətədir, soyuqlu havadır, nə bitər, baba, ayağımız adımı qızdırıram ki, gedəm sıvaq vıram. Hə, yaxşı yerisən. Bu soyuqlu havada. Düz yerisən. Hə, indi, ayrı yol yoxdur. Qutarmalıdır, amma bizim elə bir yoxdur, bizi soyuq alsa da olar, Dicbi Xəyyəm kişinin işi qutarsan. Sağ sən, o geniş ürəyinə görə sağ halal. Çox sağ ol, Qaradın usta. Sağ ol. Xəyyəm kişi, vəziyyətimiz nətərdir, keyfimiz, əhvalımız? Yaxşıdır, babaq. Yaxşıdır? Allah canını sağ olun. Xəyyəm kişi, bizim gözəl insanlara, bizim gözəl qardaşlarımıza da bir
salamlarımızı çatdıraq da. Deməli xeyrəm ki, Ağdam rayonu Saybalı kəndinə bir qucaq dolu salamlar olsun. Ağdam Saybalı kəndinə qucaq dolu salamlar. Bayramlarını da təbrik edirəm. Həmrəli günün, yeni illərini təbrik edirəm. Neçə-neçə bir bayramlara çıxsınlar. Allah canlarını sağ alasın. Deməli xeyrəm ki, Türkiyədən Cəbrayılı Xalidə salamlar olsun. Türkiyəli Cəbrayıldan olan Xalidə salam olsun. Salam. Hə, xeyrəm ki, deməli. Targovdan telefon, aksesuar satılan dükana bir salamlar göndər. Salamlar olsun, təbrik edirəm bayramlarında. Ağcabədi rayonun kəndindən, Ağcabədi Qaradağlaq kəndinə bir salamlar olsun. Salamlar olsun. Deməli, Rusiyanın Moskva şəhərindən Pərvizin adından Lənkəranlı Vel kəndindən Oruca ad gününü təbrik edir. Ad gününü təbrik edirəm. 100 yaşasın, Allah səni sağ olasın. Yəni, orusdur, molla deyirlər, xəyəm ki. Hə, olsun deyəm. Hə, xəyəm ki, Mingəçevir şəhərindən Həsənov Ramirə salamlar olsun. Salamlar olsun. Deməli, xəyəm ki, Moskvadan bizim Ceyhun adında qardaşımız var, bizə demək olar ki, hər gün 10 manatlıq bizə mobil nömrəmizə kontur göndərir. Bax, qardaşımıza bir qucaqlar salamlar olsun. Sağ olsun, salamlayıram, bayramlarını da təbrik edirəm. Deməli, xəyəm ki, bu günlərin bizim bir gözəl balamızın Tunay Həmzəyevin 4 yaşı tamam olur. Gəl onun ad gününü bugün təbrik edək. Təbrik edəm ad gününü. Çox gözəl. 100 yaşasın. İnşallah. Gədəbəy rayonuna bir qucaq dolu salamlar olsun. Gədəbəy rayonu. Sabirabad rayonuna salamlar olsun. Qucaq dolu salamlar. Sabirabad rayonuna da salamlarımı çatdıram. Hamısının Gədəbəyli, Sabirabadda hamısının bayramlarım mübarək eləsin. Xeyrəm ki, deməli bizim bir qardaşımız, dəyərli izləyicimiz Balinsiyada yatır, 5 nömrəli Balinsiyada. Allah onun şəfasını versin. Deməli, Xırdalandan Rasim qardaşımıza Allahdan şəfa diləyək. Allahdan şəfa diləyək, yastığı yüngün olsun. Xeyrəm ki, Afşeronun Sultəpə qəsəbəsindən Rahimə salamlar olsun. Salamlar olsun. Bayramı təbrik edirik bayramlarım. Çox gözəl. Deməli, Qəbələnin kiçik Əmli kəndindən Dağlı məhəlləsi uşaqlarına salamlar olsun. Salamlar olsun. Hə, bir də Sumqayıtdan Qurbana salamlar olsun. Salamlar olsun. Hamımızın bütün dünya azərbaycanlıların bayramlarını təbrik edirəm, həmrəylik, yeni illərini təbrik edirəm. Neçə-neçə belə bayramlar keçsinlər. Hamısının. Allah canları sağ olun. Xəyəm ki, deməli bizim Azərbaycanımızın şükürlər olsun ki, dəyərli, gözəl, alicənab xanımları, kişiləri, bəyləri var. Ancaq ona baxmayaraq, bizi belə deyək də, heyf ki, içimizdə pis niyyətli, pis qəlbli xanımlar da var. Deməli, bax, gördüyünüz, dostlar, bax, bu ekrana diqqətlə baxın. Deməli, bu Leyla Səlimova bizi təhqir etməkdən əl çəkmir. Hər gün bizim videolara təhqir sözü yazır. Bax, Leyla xanım, təhqirlə nə qazanırsınız, mən onu bilmirəm. Bax, gördüyünüz kimi, dostlarımız da sağ olsunlar ki, xəyəm ki. Deməli, onu həmən insana cavab yazıbdılar, Allah canlarını sağ eləsin. Bu, hamınızdan razıyam. Ancaq Leyla xanım, valla təhqirdən elə biləm ki, heç nə qazanmayasınız. Yəni, təhqirladım. Mənim adımı, xəyəm ki, dilənçi qoyub. Ki, mədənə dilənçidir, dilənçilik eləyirsən. Eybi yox, qoy, mən dilənçi olum. Ancaq xəyəm kişinin balası bir xoş günə çıxsın. Eybi yox, mən dilənçi olaram. Onu da razıyam. Ancaq, Leyla xanım, sənin öz pisliyin elə sənin özünə də qalacaq. Sən xanımsan. Ən azından elə bir xanımlığınıza hörmət edir, sənə laf yaxşı olar. O, bir məsəl var, deyir, çıx-çıx baş ağrıdır, dərman öz üçün görür. Onu da yəqin kimsə örgədir də, kimsə örgədir, deyir də, indi ağlından istifadə edir. Deyir deyirsən, o qədər deyirsən ki, deyə bilirsin, yorulana qədər. Sonra xəyəm ki, dünən biri yazıbdı bizə, şərh bölümdə yazıbdı, ancaq Samuhlu qardaşımız, Samuhdan qardaşımız dərhal həmən insana cavab yazıb, güya, gəlibdilər, deməli, bir nəfər gəlib bura, adında yəqin ki, səhv yazıb da, yəni, doğru məlumat olmaz. Güya gəlib bura, bizə 200 dollar köməkliyə eləyib, bax, bizim sənin evinə. Biz ona elə bir Allahın salamını da verməmişik də, belə. Samuhlu qardaşımız dərhal ona cavab yazıb ki, əgər əlində subutun varsa, subutla danış, haqsız danışma. O, Samuhlu qardaşımıza bir qucaq dolu salamlar olsun. Salamlar olsun, qardaş. Yəni, nəyə ki, səni ümumiyyətcə kim olur olsun, yəni burada 6-7
usta işləyir, usta işləyir. Ondan əlavə dostlar, yoldaşlar da gəlir, əyləşir burada, biraz söhbət-söhbət edirik. Yəni, o mümkün deyil. O mümkün deyil ki, adama nə deyirlər? Hə, gəldi, sahib elə bir hörmət. 200 dollar bizə görə hörmət deyilibdir. Biz ona Allahın sağolunu deməmişik, Allahın sayını da verməmişik, hələ bir güyək sən də əlində işki, evdən əlində işki, putulqası çıxmışsan onun qabağına, deməsən, mən beləyəm də, mən belə yaşayıram. Nəysə, o qapı qırağı onlara da Allah can sağlığı versin. Bax, Leyla xanım, Allah sənə də can sağlığı versin. Sənin özün, niyyətin elə özün, belə deyək, öz daxilində qalacaq. Yəni, sən nə qədər yazsan da biz bu xeyir işimizdən, xeyir yolumuzdan çəkiləsi deyilik. Ondan arxeyin ol. Yəni, havaydan yazıb özünü yorma. Həmişə, bizim bir gözəl Azərbaycan xalqımıza, Azərbaycanımıza bir qucaq dolu salamlarımızı çatdıraq. Salamlayırıq, bayramlarını da təbrik edirik, bayramlarını. Elə həmişə indiyənə qədər yaxşı günlərimiz olur, yaxşı günlərimiz olur. İndən sonra da lap yaxşı olur. 2019-cu il və inşallah o yerdə qoyduğumuz illərdən də yaxşı olar. İnşallah. İnşallah. Evet, xeyrəm ki, çox sağ ol. Sağ ol. Səni mən səmimi qəlbdən qarşıdan gələn bayramlarını təbrik edirəm. O cümlədən bütün Azərbaycanımızın İnsanlarının qarşıdan gələn bayramlarını təbrik edirəm. Çox sağ ol, xeyirmiş. Sağ ol. Bir daha salam olsun əziz izləyicilərimiz. Deməli, biz qeyd etmişdik ki, dünənki çəkilişimizdə bizə 50 kisə tikinti materiyal gəlir. Deməli, Sumqayıt şəhərindən Laçın İnşaatın rəhbəri İlqar müəllim tərəfindən, bax, gördüyünüz bu yük maşını ilə birbaşa Sumqayıt şəhərindən yük yüklənib, Allah İlqar müəllimin canını sağ etsin. O cümlədən bütün Azərbaycanımızın xeyirxalq insanlarının canını sağ etsin. Deməli, bax, bu yük maşını ilə hal-hazırda gördüyünüz kimi 50 kisə tikinti materialı, yəni evimizə istifadə olunması tikinti materialı gəlibdir. Allah İlqar müəllim canınızı sağ eləsin. Basın inşaatı da uğurlar arz edirəm. Allah qazanınızı bol etsin, urzanızı daimi başınızdan töksün ki, belə gözəl işlərlə məşğulsunuz, belə xeyirxalq işlər görürsünüz. Bir sözlə təşəkkürə layiq iş görmüşsünüz. Allah canınızı sağ eləsin, Allah ömrünüzü uzun eləsin. Bir cəld ol, Nurlan qardaş, bir cəld ol, xahiş edirəm. Yox, bura ki, nəmişlik çəkməzsin, üstündə plyonka ilə bastıraq. Hə, yiyə qardaş, yiyə qadan al. Biraz yaxın qoy, biraz yaxın qoy qardaş. Yox, əyinkin yaxın qoy qadan al. Əla, əla. Bəs eləyər, bəs eləyər. Məllim. Zəhmət olmasa biraz irəl versən maşını. Elə biraz irəldə saxla, çünki burdan yığacaq biz onu. Bəli. Böyrün. Hə, lap gözəl, lap gözəl. Allah canını sağ eləsin. Allah İlqar müəllimi qorusun. Ay, qadını, biraz ehtiyatlı götür Nurlan. Allah canını sağ eləsin. Allah ömrünü uzun eləsin. Səliqəli yox, səliqəli ki, əllisini də yığa bilək. Ustalarımız hal-hazırda nahar edirlər. Yəni, buna görə ustalarımızı çəkmirik. Mərhaba, mallarımız da budur, gördüyünüz kimi, həziz izləyicilər. Ağ Deniz. Hə, sən bizə demək olar ki, Ağdam 4 yoluna çat, yaxınlaşmış. Hə, ora Ağdam 4 yoldur. Əmir, sən keçsin, zəhmət olmasa, bir lohma çörək yiyib, yeməyimiz hazırdır. Allah canını sağ eləsin, böyük yol gəlmirsən. Keçsərəm, keçsərəm. Həm ki, qonağımızı bir dənə qarşılayın, zəhmət olmasa. Qonağımız gəlir, bir dənə zəhmət olmasa qonağımızı qarşılayın, sürücü qardaşdır. Buyur, əmi, buyur. Sağ ol, buyur. Sağ olun, nuş olsun. Nuş olsun, nuş olsun. Gəl, gəl, otur. Həm ki, sürücüyə, bəsən bacı, sürücüyə yemək hazırlayın tez.
Hə, Rahim usta, bax bizim deməli Laçın İnşaat rəhbəri İlqar müəllim tərəfindən göndərilən bu tikinti materialları haqqında bir qısa olaraq izləyicilərimizə məlumat verir, zəhmət olmasa. Biraz yaxınlaş, qardaş. Demək olar 35 kisə astarla üzdükdür, şifaflosla. Yəni evin içərisində istifadə olunacaq. İstifadə olunacaq. Hə. Demək olar 15 kisə də mətanət var. Gözəl. Hə. Markadır. Allah göndərilib cəmi 50 kisədir. Yəni bu tam bizim işimizi belə deyək də görəcək də. Allah səndən sağ olsun. Amin inşallah. Amin inşallah. Bayramlarında təbrik edirəm. Çox gözəl, çox sağ ol, qurban olum. Deməli dostlar, bax bu gördüyünüz bizim Nurlan qardaş, yəni Xəyyam kişinin qapı bir qonşusudur. Deməli qardaşı, adın nədir qardaşın? Niyaməddin qardaşı neçə ildir yataq xəstəsi. Allahdan gəl arz edək ki, ona tezliklə şəfa versin Niyaməddin qardaşımıza. Yəni 15 ilə yaxındır ki, yataq xəstəsidir. Allah şəfasını versin. Nurlan qardaş da bax burada Qayyam kişinin evinin tikintisi başlanan bir gündən təmənnasız olaraq, yəni bir qonşu kimi əlindən gələn köməkliyi edir. Allah canını sağ eləsin. Allah da Nurlan qardaşımızın qardaşı Niyaməddin qardaşa şəfa versin inşallah, o da tez dursun ayağa, bax Nurlan qardaş kimi gözəl işlər görsün qonşusuna, qohumuna, kəndinə, elinə, obasına bir gözəl, dəyərli vətəndaş olsun. Hə, Nurlan qardaş, çox sağ ol qadanalım, Allah səni qorusun, ömrün uzun eləsin, çox gözəl, bax, axırıncı mətanətimizi inşallah götürüb yerləşdirəcək. Ulan, bir dənə xahiş edirəm qardaş. Bax, bu malların üstünü gözəl gətirib bastır plyonka ilə nəmişlik çəkməsini qazanırlaram. Başla, Allah sənin canını sağ eləsin, qardaşım. Hə, İlqar müəllim, çox sağ ol. Göndərdiniz, deməli, yardım, material həqiqi ünvanına çatdı. Bax, gördünüz kimi, Xəyyam kişinin həyətindədir. Allah canını sağ eləsin, Allah sizləri qorusun, ömrünüz uzun olsun. Əmi, çörəyini yedin qazanalım. Yedim, sağ ol, Allah bol eləsin. Allah yolunu açıq etsin, Allah qazancını bol etsin. Sağ ol, çox sağ ol. Laçın İnşaatın rəhbəri İlqar müəllimə də bizim adımızdan təşəkkürünü bildir. Xəyyam kişi, İlqar müəllimə ürək sözün. İlqar müəllim, Allah canınızı sağ eləsin, Allah qazancınızı bol eləsin, Allah sizin butaq eləsin. Elə yeri gəlmişkən də bayramlarınızı da mübarək eləm. Bütün qohuma qırabəniz, ali üzvlərin, hamısının bayramını təbrik eləm. Həm yerli, həm rəliyimizə görə, həm də yenilimizə görə təbrik eləm. Ürəkdən təbrik eləm. Sağ olun, Allah köməyiniz olsun. Laçın İnşaatda uğurlar. Laçın İnşaatda uğurlar, işləri onun da olsun. Hı. Allah canınız sağ eləsin. Çox sağ ol, Xəyyam kişi. Mən də sənə öhdələrin təşəkkürümü bildirirəm. Elə bütün oranın işçilərini təbrik eləyirəm. Allah canları sağ eləsin. Amin inşallah, amin inşallah. Hə, deməli, əziz izləyicilər, bax, gecə saat 12:50-dir. Ağcabədi şəhərindən bizim gözəl qonaqlarımız gəlibdir Xəyyam kişinin görüşünə. Düzdür, çəkilməsinə icazə vermirlər, kameraya düşməsinə icazə vermirlər. Qardaş, hardan gəlmişsiniz? Deyinə çəkil. Ağcabədən gəlmişik. Hə. Dostlar, yaşayan İsadın qardaşı Velikulüqdə. Allah verən gəlib, balaca qardaşı. Yaxın dostları, Elnur, Vüsal. Ha, çox gözəl, çox gözəl. Deməli, bax, Xəyyam kişiyə qardaşlarımız gözəl hədiyələr gətiribdilər. Bax, bu zəmbillər, deməli, 2, 4, 6 zəmbil hədiyə gəlibdi Xəyyam kişiyə. Allah canlarını sağ eləsin, Allah qazancını bol etsin. Buyurun, nə deyirsə deyin, nə qardaş, ekran düşməsənizə deyin. Buradan bizim, deməli, Rüfətə salamlar olsun, Rüfət qardaşımız. Allah canını sağ eləsin. Yaxın dostu, Bərdəli Ceyhuna salamlar. Deməli, yaxın dostu Bərdəli Ceyhuna salamlar olsun. Allah canını sağ eləsin. Bax, gecə də olsa bizim dostlarımız gəlib Xəyyam kişini yad edirlər. Bu maşınlar da gördüyünüz kimi budur. 027. Allah belə yaxın dostları, İyun Nura Vüsal'a asabı salamlar. Naxçıvanlı Şahmar'a asabı salamlar. Əleyküm salam olsun. Ondan sonra Ramit Ənkaranlı, əleyküm salam. Çox gözəl qardaşdır. Xəyyam kişi də gəlsin. Xəyyam kişi artıq möhkəm yatmışdı. Xəyyam kişini yuxudan durqızmışıq. Görək Xəyyam kişi. Səs
sənə verən Allaha qurban olum, xəyəm kişi. Allah qəlirsən, amma həqiqətən. Ay, Allah qəlirəm. Deyirəm, sənə verən Allaha qurban olum, əzəl. Qardaş, hörmət ardan qazanmışsan bilbirə, xəyəm kişi. Put qaldı. Put qaldı. Bu əlmə Salam olsun, hoş geldin. Ha, bu xeyyəm kişinin qonaqları. Ha, sağ ol, sağ ol. Ha, xeyyəm kişi. Oy. Qardaşlarımıza bir sözüm. Deli kulduğu sənin qardaş gəl, bazı qardaş Allah verir. Kimi? Rıfatın, Rıfatın, Deli kulduğu. Ceyhunun dostu. Qasiyadın. Bərdəri. Bərdəri, Ceyhunun dostu. Belə qırıq verirsən, Rıfatın bazı qardaşı Allah verən gəlib, yaxın dostları Elnurla, Vüsalla. Elnurla, Vüsalla. Rüfətin yaxın Rüfətin dostları. Hə, xoş gəliblər. Balaca qardaşı Allah verən. Balaca qardaşı Allah verən. Allah canını sağ eləsin. Mənim üçün problem yoxdur. Laf gecə 2-də də, 3-də də gəlsələr, 5-də də gəlsələr problem yoxdur. Hə, cənnəbəyə nə desən? Hə. Hı? Rüfət qardaşa deyil salam. Rüfət qardaşa deyil salam. Bax, həmçi bu sovqatı da yəni yeni il hədiyyəsidir. Yəqin ki, qardaşlarımız deməli 6 zəmbil bazarlıqla gəliblər. Bax, bu yerdə eşq olsun Azərbaycanımızın xeyirxah insanlarına. Bax, bu şuar bir daha öz təsdiqini tapır həqiqətən də. Yəni, fərqi yoxdur. Bizim bütün rayonlarımız bizim üçün əzizdir. Piskov deyilir. Hə, Piskovda olan Rüfət qardaşımıza da çoxlu-çoxlu salamlar. Aleyküm salam olsun. Bütün nə qədər tanışı, dostu, qohumu, ailə, uşaq, bütün nə kimi tanıyırsa onların hamısının bayramlarını təbrik eləyirəm. Naxçıvan Şahmarın bayramı təbrik eləyirəm. Naxçıvan Şahmarın. Şahların. Şahların. Şahmar. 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 Həm rəylik günü münasibəti ilə bir də yeni il münasibəti ilə hamısının Allah verən yaxın dostu Namıqın bayramı təbrik edirəm. Namıqın dostu kimi? Allah verən yaxın dostu Namıqın. Hə, Allah verən dostu Namıqın da bayramı təbrik edirəm. Neçə-neçə belə bayramlar görsünlər. Allah canları sağ eləsin. Qurban olum onlara. Allah sizi min putaq eləsin. Sağ ol, xeyyəm. Qardaş, çox sağ olun. Allah razı olsun. Allah qazancınızı qəbul etsin. Çəkilişə icazə vermirsiniz. Yenə də öz məsləhətinizdir. Allah canınızı sağ eləsin, əziyyət çəkdiniz. Bax, gecənin bu anında artıq saat 12-dir. Bir də birə işləyirsiniz. Hə, xəyəm kişi, sən də gecən xeyrə qalsın. Allah canını sağ eləsin. Hələ getmirik, çəkilişi yekunlaşdırır. Sən nara sorma, xəyəm kişi. Hə, oldu, oldu. Allah var eləsin. Salam. Deməli, çox saylı izləyicilərimizin şərh bölümündə qeyd edirlər ki, biz də pul götürmək istəyirik xəyəm kişinin evinin tikilməsi məqsədi ilə. Sadəcə biz hesab nömrəsini açın. Biz də izləyicilərimizin təklifini nəzərə alaraq bu gördüyünüz hesab nömrəsini açdıq. Deməli, dostlar, burada pul köçürmək çox sadədir. Yəni, ölkə daxili istədiyiniz milyon aparatına yaxınlaşırsınız, bank xidmətlərinə daxil olursunuz və bu gördüyünüz birinci sırada olan 380-194-402-866-05-74-01 yığırsınız. Ardınca, bax, gördüyünüz şəxsiyyət vəsiqəsinin nömrəsi gəlir. Yəni, 09-301-389. Deməli, istədiyiniz məbləği, yəni 1 manat, 5 manat, kimin nəyə gücü çatır, kimin nəyə imkan çatır, ödəyirsiniz. Ödəyən anı avtomatik bizim mobil nömrəyə mesaj alır. Mesaj gələndə biz bilirik ki, hansı summa ödəndi. Kiminlə əlavə sualı olsa, gördüyünüz aşağıdakı mobil nömrəyə zəng vura bilərsiniz. Elşan Mustafayevə. Çox sağ olun, təşəkkürümü bildirirəm. Hə, salam dostlar, hər vaxtınız xeyir olsun. Deməli, bizim çox sayılı izləyicilərimiz şərh bölümündə qeyd edirlər ki, hesab nömrəsi açılsa, biz də Xəyyəm Şindiyevinin tikintisi məqsədi ilə maddi dəstəyimiz olaraq. Dostlar, deməli, hesab nömrəsi açdırmışıq, ekranda da əks olunur. Bax, deməli, daxil olursunuz istənilən marketə, yəni bu emanat pul köçürmə aparatına yaxınlaşırsınız. Bax, burada deməli, bank xidmətlərinə daxil olursunuz və Bank Respublika. Gördüyünüz kimi sol tərəfdə yazılıb hesaba mədaxil. Deməli, burada bax, 18 rəqəm yığırsınız 382
866 05 7401. Deməli, irəli düyməsini vururuq. Və gördüyünüz kimi yazılıb şəxsiyyət vəsiqəsinin nömrəsi. Deməli, bax burada şəxsiyyət vəsiqəsinin nömrəsini qeyd edirik. 09-301-389 389 və irəli düyməsini vurduq. Deməli, gördüyünüz kimi, bax, istədiyiniz məbləği, bax, burada qeyd edibdir. Azin, dollar və euro. Bax, azini vururuq, dostlar. Və irəli düyməsini vururuq bir də. Yığılmış nömrənin düzgünlüyünü dəstəkləyin. Əgər nömrə düzgün yığılıbsa, bax, istədiyiniz məbləği, yəni 1 manatdan 1000 manata qədər, yəni 2000 kütü nəyə çatsa, yəni ödəyə bilərsin, dostlar. Bax, sadə, sadə bir variantdır. Yəni, ən bir sadə variant. Deməli, avtomatik olaraq 20 saniyədən sonra bizim telefona mesaj gəlir ki, və ödədiyiniz summa görsənir. Çox sağ olun, təşəkkürümü bildirəm, dostlar.